Xalxın yanında nə deyəcəm indi onlara? 100% biləcəklər ki, bu istəmir, ona görə bu oyunu çıxartır. Məsələ bağlıysa, ondan sonra gedirəm. Bu vəziyyətdə Nadir çətin pul versin. Bəlkə atıya zəng eləyim, gəl kömək eləsin. İkisini də atacam bari. Onda ağılları başlarına gələr. Qoyun sabah hər şeyə ələ keçirəndən sonra bazılarını da atacaq küçüyə. Fikirləşdim, götür qoy elədim. Gəl biz bu işdən vaz keçək.